Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi Yaşad Fondunun ilk 10 günündə görülən işlər barədə hesabatını açıqladı. Dövlət Agentliyindən reala verilən məlumatda bildirildi ki, bu kateqoriyadan olan 1500-dən çox ailəyə baş çəkilib. Zəruri ehtiyacları müəyyən edilib və ilkin yardımlara başlanılıb. Yaşad Fonduna iyanələr manat və digər 5 xarici valyuta vasitəsilə həyata keçirilir. Bunlar avro, dollar, lirə, rubl və funt sterlingdir. Yaşad Fondunda yaxın zamanlarda Yaşad Fondunun özünün SMS nömrəsi və çağrı mərkəzi fəaliyyətə başlayacaq, ictimaiyyətə təqdim olunacaq və eyni zamanda Yaşad Fonduna saytı, platforması ictimaiyyətə təqdim ediləcək və bu platformada həm iyanə edənlər və eyni zamanda da o Yaşad Fondunda şəhid ailələrinin və yaralıların, müharibə əhalilərinin özlərinin hər birinin kabineti olacaq və həm iyanə edənlər, həm də oradan yararlananlar bu kabinetdən istifadə ediləcək. Və burada bütün iyanələrin məbləği şəffaf şəkildə ictimaiyyətə təqdim olunacaq. Hər bir kəs, bütün dünya Azərbaycanı, dünyanın istənilən bir nöqtəsində 50 milyonluq dünya Azərbaycanlıları bu fonda daxil olan vəsaitlərin, xərclənən vəsaitlərin son qəpiyinə qədər hara xərclənib, hansı təyinat üzrə xərclənib, bunun hər birini şəffaf şəkildə öz şəxsi kabinetləri vasitəsilə görə biləcəklər. Qeyd edək ki, Yaşad Fondunun işinin təşkili asan xidmətdə çalışan şəhid ailələrinin üzvləri və qazilərə həvalə olunub.